Gecə saatlarından etibarən Xınalıq və Şahdağa qar yağıb. Qar örtüyünün hündürlüyü Qubanın Xınalıq və Qırız kəndlərində 2 sm təşkil edib. Qeyri-sabit hava şəraiti ilə əlaqədar dağlıq ərazilərdə temperatur 1 dərəcəyə dək aşağı düşüb. Turistlərin daha çox üz tutduqları Quba-Xınalıq yolunun 50-51-ci kilometrliklərində sürüşmə sahələrində müəyyən qədər aktivliyi də müşahidə edilir. Hərəkətə, yəni həm Quba istiqamətindən Xınalıqdan nəqliyyat vasitələrinin hərəkətində hələ bir problemimiz yoxdur. Yolda indi axıntılar var, 50-ci, 51-ci kilometrlərində hazırda Avtomobil Yolları Dövlət Agentliyinin məxsus dəfi 75 markalı traktor axıntıları təmizləyir. Təbiətə gedən proseslər nəticəsində yuxarı dağ yamaclarından sürüşən axıntıların gəlməsi nəticəsində olan şeylərdir.